Müdafiə Nazirliyi dünən Xocavənd rayonunun Tux kəndində aşkarlanan Ermənistan silahlı qüvvələrinin məxsus Mi-8 helikopterinin qalıqlarının video görüntüsünü yayıb. Qeyd edək ki, dünən Xocavənd rayonunun Tux kəndi ərazisində Ermənistan silahlı qüvvələrinə məxsus Mi-8 helikopterinin qalıqları aşkar edilib. Məlumata görə aparılan araşdırmalar nəticəsində müəyyən olunub ki, həmin qalıqlar Vətən müharibəsi zamanı 2020-ci il oktyabr ayının 18-də Xocavənd rayonunun Tux kəndi istiqamətində Azərbaycan Hərbi Hava Qüvvələrinin bölmələri tərəfindən ekipaj ilə birlikdə vurulan Ermənistan Silahlı Qüvvələrinin məxsus Mi-8 helikopteridir.